Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəri qəsəbəsində yaxşı bir yerdə 2.5 sotun içərisində 2 mərtəbəli 5 otaqdan ibarət evimiz satışa çıxıb. Biləcəridə Armiya marketinə yaxındır. Bura həyətidir. Zirzəmisi var. Mərtəbə arası monolit betondur. Dayanacağın ara məsafəsi 100-150 metrədir. Bura giriş hissədir. Konda aparatı bitimiz burada quraşdırılıb. Bura qonaq otağıdır. Qonaq otağı da normal ölçülərdədir, genişdir. Birinci mərtəbədə yataq otağıdır. Yataq otağı da iridir, genişdir. Bura mətbəxidir. Salqalı mətbəxi var. Bura sanitar qovşağıdır. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 yataq otağı yerləşir. Burada yenə belə bir hol var. Qonaq otağı kimi də istifadə etmək olar buranı. Bura ikinci mərtəbədə yataq otağının biri. Real alıb üçün qiymətli indirim olacaq. Bura ikinci yataq otağı. Maraqlanmaq istəyənlər videonun aşağı hissəsində əmlakçının telefon nömrəsi qeyd olunub. Həmin nömrə ilə əlaqə saxlasın. Buradan balkona çıxış var. Bura isə üçüncü yataq otağıdır. Əgər siz də evinizi, torpağınızı, mülkünüzü satmaq istəyirsinizsə, bizim əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olarıq. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni videolar çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər. Təşəkkür edirik.